Hər vaxtınız xeyirli olsun əziz və dəyərli qonaq izləyicilərim. Sizləri xoş gördük yenə. Samsun özdəbət Məhəmmədi yolun sağında belə gözəl 4 otaqlı, 6 garajlı həyət evimiz satışa çıxıb. 2.3 sot torpaq sahəsində inşa edilib. Ümumi yaşayış sahəsi 150 kvadrat, yuxarısı 130 kvadrat, garajla bir yerdə 150 kvadrat. Gördüyünüz kimi evin rəngi vurulub, tameti döşənilib. Sənədə qeyd olunduğu qiyməti videonun aşağısında qeyd olunub. Real alıcı olsa qiymətində endirim olacaq. Mərkəzi yoldan hardasa olar 120 metr. Hər hey, dairə vəcizdə daşla tikilib. Tam təmirli evdir. Hələli sizə evin həyətini təqdim edirəm. Yəni gördüyünüz kimi evin böyürü açıqdır, rahat gəzmək olar. Gördüyünüz kimi bura həyətidir, yuxarıdan çəkilişidir. Daxil olunub evin içərisinə. Demə, daxil olun evin daxilisinə, daxilindən otaqlara paylaşır. Gördüyünüz kimi ev tam təmirlidir. Qapıları da gözəldir. Görəndiniz kimi, deməli təhlizdən solda mətbəxdir. Deməli təhlizdən sağda zalıdır. Tavanı gizli işıqlarla yığılıb, spot lampikalarla çox gözəl xüsusi bir yəni dizaynda işlənilib. Zalı hardasa ola 25-26 kvadrat. Ovoylar da bir-birindən fərqlidir, gözəl. Zavdan da həyətinə baxılır. Buna da Bir yataq otağıdır. Burada da bir yataq otağıdır. Aboyları da görsər fərqli, bir-birindən. Ev də ayrırcıq daşına tikilib. Tam təmirdir, evdir, hər bir şəraiti var. Qonbəxtləri seçilir, qazlı soyuşub daimi də tapımda tam yaşılçı var. Səhədə kubçadır. Qiyməti videonun aşağı hissəsində qeyd olunub. Real alış olsa, qiymətində endirim olacaq. Burada bir yataq otağıdır. Mərkəzi yoldan 120 metr olar. Bütün marşrutlar evin yanından keçir. Burada sanuzerdir. Gördüyünüz kimi sanuzə baxçalar qoyulub. Kafelərdə gözəl seçilir.